vaxtınız xeyirli olsun əziz və dəyərli dostlar. Hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Çünki bunu siz etməklə bizim qazi qardaşımızın problemini işıqlandırmış olursunuz, istimalləşdirmiş olursunuz və təbii ki, qazi qardaşımızı diqqətə cəlb edirsiniz. Əziz və dəyərli dostlar, bu günləri mən Ağcabədinin Sərvanlar kəndində qazi qardaşımız Süleymanov Şiraslan Talıboğlunun yanındayım. İlk öncə qardaşımızın problemini deməmişdən öncə elə tut ki kamera çəkiləsin. Deməli qardaşımızın probleminə qayıtmamışdan öncə bildirim ki bir müddət bundan öncə mən Ağcabədinin adını unutdum bir kəndində bir qazi qardaşımızı çəkmişdim. 3 uşağı var idi. Qardaş gedib Ağdamda müharibə zamanı öz yaxın qohumlarını, tanışlarını, nə bilim kimisə müharibədən çıxartmaq istəyəndə atılan raket nəticəsində adam yaralanaraq qazi olmuşdur. 3 uşağı var. Yoldaşı belə çox belə ağlaya-ağlaya dəhşətli adam pis olurdu oradan da. Uşağım bir də xəstə idi. Bildirdi ki, dəfələrlə icra hakimiyyətində olmuşam. Müraciət eləmişəm, təəssüf olsun ki, məni heç bir kömək eləməyiblər. Söhbət qazidən gedir. Özüm də şəhid ailəsiyəm. Təbii ki, biraz emansal oldum. İcra vaxtısını sərt tənqid etdim. Onlar mənə zəng elib xahiş elədi. İcra hakimiyyətinin hüquq şöbəsi müdür mənə zəng elib. Dedi ki, bəs təqzif ver, üzr istə, məhkəməyə düşməyin. Mən də dedim ki, mən niyə təqzif verməliyəm ki, vətəndaş deyir ki, mən gəlmişəm qəbula, məni qəbul eləməmişsiniz. İcra vaxtısı da onun bir reseptini almayıb, onun bir qapısına baş çəkməyib. Hər yaradınızda onun evində qonaq olsaydı bir şəkili yayardı. Deyərdi, bax, bu şəkili, bax, mən onların evində olmuşam. Halbuki cənab prezidentimiz icra vaxtçılarına, məmurlarla vurguyub ki, vətəndaşların yerində problemini həll edin. Və bundan sonra onlar götürdülər, məni məhkəməyə veriblər. Məhkəmədə də bir neçə nüans qoydular ki, gəlin icra hakimiyyətin kameralarına baxın, biz o adam qəbula gəlməyibdir. Amma ayın 29-un Ağdam rayonunda məhkəmədir. Əslində onun məaciyyəti yoxdur. Vətəndaş qəbula gəlməyibsə, yalan deyirsə, onu ver məhkəməyə. Mən niyə vermişsə, nəsə sözüm onda deyil. Belə şeylər bizi sındırmaz. Belə şeylər bizi alçatmaz. Və orada bir gülməli də bir şey qoyubdur ki, bacımız, cənab bacı, 300 manat məndən alınıb qaziyə ödənilsin. Əslində, mən 100-dən elə 300 manatları qazi qardaşlarımıza vermişəm və hədiyə eləmişəm. Elə bir şey problem deyil. Və əgər cənab bacımızın eləməyə imkanı və gücü yoxdursa, böyük məmuniyyətlə mən o 300 manatı məhkəmə filansız o qazi qardaşımıza da dəstək ola bilərəm. İnşallah ayın 29-unda qazi qardaşımızla digər həmən o çəkilişdə olan qazi qardaşımız, həyat yoldaşı və mən məhkəmədə görüşüb problemi həll edəcək. Sadəcə bunu giriş üçün verdim ki, bu qazi qardaşımızla cənab bacımız, bax, ikinci bir qazi qardaşımız sizdən narazıdır. Əvvəlcə özü Atfamlavı deyib. Mən Süleymanov Şiraslan Talıboğlu. Süleymanov Şiraslan Talıboğlu. Telefon nömrəvi deyib. 051-659-1087. Aha. Nədir Şiraslan bəy? Problemin nədir? Bacı qəbul edibsiniz? Görüşmüsünüz? Bacını qəbuluna getdim, bacıya qəbul vermədilər. Dedilər, olmaz, pandemiya görünə bilim, görüşsət yoxdur. Görüşmədi sənə? Elə dedim, getdim dərdimi dedim, dedim, operasiya eləməlidir. Bura hara müraciət eləmişəm. Harada yaralanmışsan? Füzulidə. Füzulidə. Nədir yaraların? Ayağımda qəlpədir, beldə elə bir beldə travmadır, güclü travma. Başda güclü travmadır, beldə və sümük oynaqdır. Sırasından çıxıb qabırqalarının arası. Aha. Disklərdə. Ha. Operasiyalıq da deyir. Onu deyirlər, operasiyası burada deyir, papağın deyir. Aha. Papağın nədə ki, belə göndəriş verib, göndərmir. Göndəriş belə vermirlər ki, yəni get burada operasiya olmaz. Heç bir şey. Deyirlər ki, hüququmuz çatmırlar. Elə deyirlər, get maraqlanacaq. Yaşayışıma da dedim ki, bu vəziyyət budur. Öz evimiz yox. Bura nənən gildir? Nənən gildir, bəli. Öz şəxsi eviniz yox? Şəxsi evimiz yoxdur. Aha. Torpaqsa dedim, heç olmasa, bacını qəbuluna gedəndə dedim. Heç olmasa bir sot torpaq verin dedim. Bir komadan qara aldım, girim altına. Şəhətdə istirdin evə? Bəli, elə qeymadını kəndində. Orada torpağın sotu neçədir ki? Bilmirəm. Vermədilər o, bir sot qeymadılar. Onu da vermədilər. Neçə ay müharibədə olmuşsan? Demək, əvvəldən axıra kimi olmuşam. Yəni, dostları döyüşdüm, 11-ci zat günü yaralanmışam. 11 gün heç olmasa bir 15 sot yer almışdın mı? Bəli, bəli, almamışam. Amma 1 sotun sabırdan vermir. Vermir. Nəinki heç, bir gün sabah o yaxın gedə biləcək, heç bir şey. Gedirəm, deyirəm, kəndin bələdiyyəsində də zəng edib deyirəm. Deyir ki, gedənin hara qəlbidir? Əzənə.
Yukarı Qiyam adını kəndin bələdiyyəsi Əzən. Ha. Deyirəm ki, maya bıçılması oradan bir qaralanmadır, orada yer ver. Deyir ki, gedən hara qəlbidir, qoy ora. Heç nədə deyir, verəm deyirəm. İcra deyir, qaziyə deyir. İcra başçı mavin deyir ki, bələdiyyə sədə üzrə. Bələdiyyə deyir, bələdiyyə deyir. Sadir əlini qoyur. Deyir ki, gedən hara qəlbidir, qoy ora. Nə torpaq verirəm sana bir şey. Heç nə, deyir, heç nə düşmür. Niyə düşmür? Deyirəm, niyə, səbəb nə? Deyir, düşmür, vermirəm. Açıq deyir ki, üzr istəyirəm, deyir, mən loqduyum, yan, deyir, vermirəm. Deyir, telefon üzümə bağlayır, deyir, olmaz. Baxmır. Nə kəndi sav etdiyi Qiyam adından. Bir dəfə maraqlanır, nə batçı bir dəfə gəlib qapını açıb girməyib ki, içəri. Görüm nə qarı, neyim? Keçən ay mən qazını çəkəndə batçı dərzləsən yazmışdı ki, bir kartof soğan vermişik. Sənə verirmi? Heç olmasa verirmi? Nə verir pəsinə, göndərib sizə batçı? İki dəfə makron-mukron gəlib, belə şey. Bəs demədi ki, mənim bir reseptimi alın, bir dəstək yox? Heç bir şey, demişəm, nə qədər demişəm, heç bir şey, heç bir köməkli də yoxdur. Atandı, anandı, sənsən? Atam da anandı, atam özlə naxoşdur, onun özlə naxoş olur. İşləyənimiz yox, bir yerdən bir gəlir yox, pensiyalarımız yox, heç bir şey. Mən özüm də fəhləliyə edirdim, ailəmi saxlayıb. İndi açığı qıraqdan baxa bilmirəm. Ailən deyilən atan-ananı yoxsa övlatdan? Bir dənə boşanmış bacısı var. Ailəsi, qurub, ailəsi, ayrılmış bacım var, balası ilə. Yəni, bacı nasıl? Bəli, bəli. 4-5 nəfər ibsaləndir. Qıraqdan da baxa bilmirəm ki, bu vəziyyətdə. Ne demirsən ki, niyə sizin bax övlatlarınız kef eləyəndə mən kefsizdən atanım vuruşmuşam? O qədər demişəm, hanı? Məhəl qoyurlar, bu vəziyyətdə maraqlanmırlar, görmə, harada ölüb, nə qarıb, neyini? Batçın qəbulunda olmuşsunuz, Rafil müəllimə? Batçın qəbulunda olmuşam, buraxmadılar qəbula batçını. Aha. Dedilər ki, batçı ilə qəbul verilmir, nə qarımır, olmur. Heç görüşməmişsən? Batçı ilə yox, görüş vermədilər. O kameralar düşmüşsən, cənab batçı diyarəsə deyib ki, kameralar yoxlayarıb. Kameralara düşmüşəm, kamerazada olub. Qeydiyyat dəftərinə düşmüşsən? Qeydiyyat dəftərinə də düşmüşəm. Qeydiyyat deyiblər. Demirəm, dedilər maraqlanırsan, heç bir şey yoxdur. Ondan sonra vururam, zəng edirəm ki, nə oldu, mənim işimlə maraqlanma, bir yaralarımla, nə bilim, torpağımla. Deyir ki, nə bilim, olacaq da nə? Madur deyir, nə bilim, olacaq. Getdim orada da dedim, qəbulda dedim. Dedim, nə məsələ, dedim, biz idiyə gev o kasb küsurun, yetim yesirin balaları dedim, valla gev o torpaqlar. Hansı dedim, nazirin balası gev torpaq alıb. Bəs nə dedilər? Heç nə, nə deyəcək? Ancaq elə yola verilək, get, get. Nə dolanışım var, nə heç evim bir var. Şey. Məşğulluğa da müraciət eləmişəm işlə bağlı. Bəs niyə Sahil baba ev deyir, axın veririk, inək veririk, ördək veririk. Məşğulluğa da müraciət eləmişəm, orada da kameraya düşdüm. Hələ kamerada bana deyir ki, bir də şey danışın, etika qaydalarını qoyun. Dedim, nə etikayı, mən düz deyirəm. Dedim, səhv deyirəm, kalustoğa taxıb burada oturmaqla deyil, dedim. Kömək elə də, kömək elə də, dedim sən. Dedim, valla mən yaralı olmasaydım, dedim, sizin kimi gəlib, nətər deyim, bu insanlara mən ağız açmazdım. Gedib bir fəhləlik eləyib, ailəmi saxlayardım. Neçə yaşın var? Mən 24. Dedim, siz eləyirsiniz, valla dedim, mən özüm utanıram ki, gəlib sizə işə görə sizə ağız açıram. Mən yaralanmasaydım, gev fəhlə eləyib, həqiqətən, gev elə ailəmi saxlayardım, ailəmi dolandırardım. Bir yerdən, bir dənə, heç bir yardım, zat, heç bir şey yox. Yenə dediyim kimi, Əzəndir, Qiyam adının o bələdiyyəsi. Elə o da dediyi kimi, deyir ki, dəvin hara qəlbidir qoyaraq. O elə deyirsə, çox nahaq deyib. Sav etdiyidir, yenə helə. Sav etdiyidir, yenə helə. Orxan. Əgər... Mən söz tapıram danışmaq, deyirsən mi? Valla nə deyim, eləsinlə nə deyim artıq. Özüm gücün zıla olur, məsəbdən ələ ayağım dəsir. Əzizə dəyərli dostlar, hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xarş edəm. Çünki siz bunu etməklə qazi qardaşımıza köməkli etmiş olarsınız. Bir daha zəhmətimizə atfamiliyavı deyir. Süleymanov Şiraslan Talıboğlu. Süleymanov Şiraslan Talıboğlu, Ağcabəd rayonunun Sarvanlar kəndi. Müxarib Qiyam adını kək geyir. Nömrə bir deyirsə fəqəm. 051-659-10-7. Bir ölkənin qazisi belə bir yerdə yaşayırsa, məşğulluğa müraciət edirsə, köməkli etmirlərsə, icra hakimiyyətinə köməkli edirsə, müraciət edirsə, köməkli etmirlərsə, xəstəxanadan bir dənə göndəriş alıb əməliyyata gedə bilmirsə, kətdən bələdiyyə sədri bir sot torpaq belə vermirsə, mən buna baxdım, qəlbim sızladı, vicdanım sızladı. Jurnalisti məhkəməyə vermək asandır. Hələ hökumətdəsənsə, icra başçı kreslosundasansə, o istədiyin məhkəmədən qərarı almaq da asandır. Hələ o kreslodasansə, qərarın icrasını da dərhal eləmək sizin üçün asandır.
Ama bir qaziyə kömək etmək sizin üçün çox çətindir. Bax, onun geyimi, yaşadığı evi və sizin buna münasibətiniz. Ver indi də məni məhkəməyə. İkinci səfər bir daha ver. Qadan oğlum, yaşadığı evin içində çəkir. Bax, orada mən evlat yetişdirib vətənə qulluğuna vermişəm. Birinci səfər qulluğunu eləyib, öz vəzifə borcunu yerinə yetirib. İkinci səfərdə səfərbərliyinə yox, könüllü olub səfərbərlikdə çağırılıb. Gedib canın qoyub, indi heç kim əl almır, baxmır. Yaşadığımız budur. Yoldaşım naxoş, bir saxlayan bizi oyurdu. Sizə qurban olum, gəlin bir yaşadığım yeri çəkin. Mən bu cür yerdə evlat yetişdirib böyüdüm, yola salmışım. O da özümün də deyil, sığınacaq veriblər. Bu ev sizin də deyil, sığınacaq. Bizim deyil, sığınacaq veriblər. Işıq yanır bu evi? Yox, qadan alım, ışıq keçdi. Yalnız sığınacağımız bu, yer torpaqdı, qadan alım. Yay olanda ilan çağının əlindən evə də girə bilmirik, qorxuruq. Ana, icra batısı nə dedin, nə danışdı? İcra batısı sənə qurban olum, yola verir. Anası, hə. İcra batısı yola verir. Evladım gedib qəbulu, evladımı qəbul da eləmir. Gedib, telqrama vurmuşuq, telqramanın əli ilə gedib malicəyə, malicəsini də eləyiblər, doğru düzgün olmayıb. Buranın baş həkimidir, nə idi? Deyir ki, sənin malicən burada deyil. Sən əməliyyat olmalısın. Mənim uşağım qılçının üstündə doğru düzgün yeriyə bilmir. Sürünür, gözümün qabanda balam dağıdır.